Sual belədir ki, şeytana lənət oxumaq olar mı? Yoxsa caiz deyil. Eşitdiyimə görə şeytana lənət lənət oxuyarkən o güclənir. Nə dərəcədə doğrudur? Birincisi, bu şeytan lənətlənib Allah Azze ve Celle'nin əmri ilə, Allah Azze ve Celle'nin sözü ilə. Allah Azze ve Celle lənətləyib və şeytan lənətlidir. Ona görə Quran oxumazdan qabaq nə deyirik? Əuzu billahi minəşşeytanirracim. Allah'ın rəhmətindən daşlanmış, uzaqlaşdırılmış şeytanın şərindən Allah'a sığınıram deməkdir. Şeytan lənətlənib Allah Azze ve Celle'nin sözü ilə və deməli onu təkrar lənətləmək də yəni olan bir şeyin hasilidir. Olan bir şeyin hasilidir. Yəni bu şey belədir. Ona görə sadəcə bəzi elm əhli deyir ki, yəni nəyə görə lənətləməklə məşğul olmuruq? Çünki o lənətlənib Allahın dini ilə, Allahın sözü ilə və bu lənət ondan heç zaman qalıxmayacaq. Yəni bu şey var. Ona görə özümüzü deyir, yəqin olan bir şeylə məşğul eləməməliyik. Amma qaldı ki, lənətləyəndə o güclənir. Belə bir şey yoxdur sünnədə. Belə bir şey yoxdur. Ayrıca sələflərin bir neçəsindən biz eşitmişik. Və kitablarda da var ki, şeytana iblisə gələndə lənəhullah deyə bilər, Allah lənət eləsin deyə bilər. Və onu lənətləyərkən heç zaman onun güclənməsi doğru deyil, belə bir şey yoxdur. Əhl-i sünnə və cəmanın əqidəsində sahih və sabit. Lakin sadəcə bəzi elm əhli, yəni bu mütləq şəkildə lənətləndiyi üçün və daima o lənət onun üzərində qaldığı üçün ona görə deyirlər ki, yəni ki, buna gərək yoxdur. Sadəcə gərək yoxdur deyirlər. Amma demirlər ki, haramdır. Və yaxud demirlər ki, lənətləmək olmaz. Və yaxud da demirlər ki, lənətləmək onu gücləndirir. Sadəcə deyirlər ki, gərək yoxdur. İxlasla.com saytı tərəfindən təqdim olundu.